Ağdam rayonuna məcburi köçkün düşmüş. Şəhid ailəsi hazırda Bakı şəhər Nərman Nərmanov rayonu 45 saylı orta məktəbdə ibtidai sinif müəlliməsi işləyən Abdullayeva Şərafət Ramazan qızı kanalımıza müraciət edərək məktəb direktorunun təlim və tərbiyə işləri üzrə müavini Əliyeva Nazilə xanımın onu təhqir etdiyini bildirir. Şərafət xanım deyir ki, məktəb direktoru onu məktəbə çağıraraq dərs saatının azaldığını söyləyib. Şikayətçi bununla razılaşmadıqda isə onu işdən azad edib. Daha ətraflı Şərafət xanımın öz dilindən eşidək. İçəri daxil olarkən həmkar üzvləri, müdiriyyətim mənə məktəbdən kənarlaşdırılmağımı və bu Təhsil Nazirliyinin əmridir. Gələn sərancama kağız vərəqinə imza atmağımı istədilər. Etirazımı bildirsəm də və əgər əks halda başqa bir məktəbə getmədiyimə görə 6 saat dərs yükü ilə. Mən bununla razılaşmayıb etirazımı bildirdim. Və bugündən sonra məktəbə siz kənarlaşdırılmışsınız. Həmin gündən 4-9-cu 2020-ci il tarixindən Təhsil Nazirliyi Emin Əmrullayev cənablarına Bakı şəhər üzrə təhsil idarəsinə mən müraciətlər etdim. 6-12-ci 2020-ci ildə tərbiyə işləri üzrə direktor mavini işləyən Əliyeva Nazilə Şamil qızı mənim WhatsApp telefonuma məni şərəf ləyaqətimə alçaldan sözlər göndərdi. Bu xanımın sizin o şərəf və ləyaqətinizi alçaldan fikirləri, yəni söylədiyi səs yazısını hansısa dövlət orqanlarına göndərmisiniz? Mən bununla bağlı Bakı şəhər üzrə təhsil idarəsinə etdiyim müraciətlərdir. Bəli. Və sonra hara müraciət etmişsiniz? Təhsil Nazirliyi Emin Əmrullayev cənablarına müraciətim disk yazılı surətdə təqdir olunmağın barəsində və mənə gələn Bakı şəhər üzrə təhsil üzrə Zəhmət olmasa səs yazısını dinləyə bilərik. Bəli, Mehriban Vəliyevanın imzası ilə gələn məktubdur. Bir səs yazısını dinlədək, zəhmət olmasa. Nazirə müəllimə, qulaq as gör nə deyirəm sənə, diqqətlə qulağında sırğ elə, diqqətlə. Səni bir günə qoyuram ki, adın Şərafət yadından çıxar. İndi yenəcənə sənə susmuşam. Mərdi qova-qova namərd eləmsən sən, çox həyatsız adamsan sən. Çox həyatsız. Nə istəyirsən məndən? Nə? Hə? Axmağın bir axmaq. Eşiyə gücün çatmır. Nə istəyirsən? Hə? Axmağın bir axmaq. Palanı döyək deyirsən? Hə? Sən bilirsən ki, mənim heç kəsdən işim yoxdur. Bacardığım qədər yaxşılıq edirəm. Mərdi qova qova namərd eləmişsən. Sən eləmişsən. İndi qabağında başqa Nazilə müəllimə görəsən. Sən bir də mənim adımı çəkəsən. Əliyeva yuxarıdakı Nazilə Əliyeva ilə Nazəni daşın salacam nəsliyin təpəsinə altından çıxmasın. Allah sənin bəlanı versin. İndən belə Əliyevanın Nazilənin adını çəkənin pisliyə aid adını çəkənin balalar ölsün. Əziz balası, əziz oğlu qabağında çabalasın. Qanına qəltan olsun. Nəsli qırılsın. İdariyə şikayət yazmışsan mənlə. Allah sənin bəlanı versin. Neynədilər az mənə? Hə? Neynədilər? Hamı bilir ki, sən ifritəsən. Şuxlu da sənsən. İrin qurdusan. Ona görə yox üstə əzilirsən. Hamı sənə nifrət eləyir. Çünki alçaqsan. Çünki həşəratsan. Sənə xəbərdarlıq eləyirəm. Bir də mənim adımı çəksən. Haradasa eşitsəm Əliyeva demsən, haradasa demsən yuxardakı ya da Nazilə, baxmayacam kimin yanındasam, tüpürəcəm sənin sifətinə lombası ilə, axmağın bir axmaq, quduğumsan sən, tərbiyəsiz, həyatsız, gözündən gəlsin, Allaha tapşırıram səni mənim haqqımda haqsız danışdığına görə, Allaha tapşırıram.
şikayet, orada Aliyeva, burada Nazilə, bunu eləyən Nazilədir. Sen bir de benim adımı çeksen, mektəbdə yığıb cemaatın içində gözün içinə tüpürəcəm. Gör senin başına ne oynatacağım. Gör senin başına ne oynatacağım. Gözləsən. Hünərim var bir de benim adımı çek. Hünərim var. Şagird bilmeyeceğim, uşaq bilmeyeceğim, tüpürəcəm sən sifətinə. Sən Nazilini tanımırsan, sən Nazilinin o bir süzünü görməmsin. Ayaq süzülürsən, mən qırmızı fətirəm, Allah dağla gözəl bəxt talib verib mənə. Sənin hünərin var, Əliyeva Nazil adı çək bir də. Axırıncı dəfə xəbərdarlıq eləyirəm, bir də çək. Sonra görsən başını oynatıram. Hünərim var, çək bir də. Hünərim var. Şərafət xanım, bu Nazilə xanım sizdə hansı vəzifəni daşıyır məktəbdə? Nərmanov rayonu 45 saylı tam orta məktəbdə Əliyeva Nazilə tərbiyə işləri üzrə direktor mavini işləyir. Yəni bu ifadələri söyləyən tərbiyə işləri üzrə mavindir. Bəli. Yaxşı, bu Nazilə xanım orada deyir ki, eşyə yüzün çatmır, biz demirik, Nazilə xanım deyir. Eşyə yüzün çatmır, palan deyirsən. Bu eşyə kimi nəzərdə tutur? Yəqin ki, rəhbərliyi. Yəni, bu ifadənin arxasında böyük bir fikir yatır. Bəli. Sizin bununla konfliktiniz, yəni Nazilə xanımla, Şərafət müəllimənin konflikti nədən başlayıb? Mən 4 direktorla işləmişəm. Neçə ildir orada fəaliyyət göstərsiniz? 30 ildir. Səbəbi nədir? Əgər 30 ildə rəhmətlik Kamal Səmədov, rəhmətlik Siraj müəllim, sonra Məmmədova Nazilə xanım və Nəcibə xanım. Əgər Məmmədova Nazilə xanımın vaxtında mən belə hörmətsizlik Əliyeva Nazilə xanıma etmişdimsə, səbəbi nə idi ki, bugünkü günə qədər bunu açıqlama vermirdi. Xəbəri yoxdur. Mən çox xahiş edirəm Təhsil Nazirliyi Emin Əmrullayev cənablarından. Bakı şəhəri üzrə təhsil idarəsinin sektor müdiri Mehriban Vəliyeva bu işlə ciddi məşğul olsun. Nərmanov rayonu 45 saylı tam orta məktəbdə Əliyeva Nazilə Şamil qızının hansı ildən fəaliyyət göstərdiyi bütün siz etdiyiniz müraciətlərinizə dediniz cavab yönəldiblər. Bəli. Zəhmət olmasa onu da bəli, cavab yönəldiblər. Mehriban xanımın burada imzası olsa da mən qətiyyən bu imzaya inanmıram. Çünki Mehriban xanım bu imzanı çəkirsə, çəkmişsə, mənim göndərdiyim səs yazısını dinləməli idi. Nəyə görə mən ünvanladığım məktublarımda ancaq yeganə iki nəfərin, Fikrət Süleymanov cənablarının bizim inspektordur və Teymur Əhmədov mənim məktublarıma cavab verir. Şəxsən sizi Təhsil Nazirliyinin bununla bağlı kimsə görüşüb, dindiribdir, yoxsa olmuyor? Xeyr. Şərafət xanım, siz 7 aydan haqqı almışsınız. Məktəbə boşlanılmışsınız. Yəni bunu fikirləri səsləndirdiniz. Bəli. Bununla bağlı etdiyiniz müraciətlərə görə sizlə nazirliyin hansısa bir əməkdaşı rəsmən maraqlanıb, görüşüb, məsələnin araşdırmaq istəyib, yoxsa bu da olmuyordu? Xeyr. Burada məqsəd nə daşıyır ki, sizi bu cür süründürməçilikdə və əmək haqqı bu... Məqsədlərim mənim üçün də qaranlıqdır. Bu barədə mən ona görə Təhsil Nazirliyimə müraciət edirəm. Vitsa Prezidentimə müraciət edirəm. Prezidentim İlham Əliyev cənablarına müraciət edirəm. Əgər mənim bu əmr və sərancam gəlibsə, kimin adından gəlib mənə rəsmi surətdə verilsin, həmkar iclasında iştirak edən müəllimələrin səviyyəsi budursa, təlim-tərbiyə üzrə işləyən direktor mavininin hələ bu yaxşı sözləridir. Mən bu sözlərdən də yuxarı sözlər gözləyirəm. O ancaq təklif irəli sürübdür ki, Təhsil Nazirliyindən gələn əmrə görə
siz məktəbdən başqa bir məktəbə getməlisiniz. Mən demirəm, gedirəm. Vitsa prezidentim Mehriban xanıma 24 sentyabr, 27 oktyabr müraciətlərim olub. Əgər Ağdam bölgəsində mənim boyuyub başa çatdığım Ağdam rayonu Qiyaslı kəndindir. Əgər orada elə bir şərait varsa, mən günü bugün ərzəmi yazıb getməyə hazıram.